Çox zəngli və fərqli üslubda, üslubda təmir edilmiş 181 kvadrat metrdən ibarət 4 otaqlı mənzildir. Mənzil Xətay rayonu Park Azur yaşayış kompleksində yerləşir. Yaşaşlı binanın 10-cu mərtəbəsindədir. İçərisində demək olar əşyaların çoxsu qalır. Sahibi tərəfindən şəxsi istifadə üçün təmir edilib və təmirin ən keyfiyyətli seçilib. Biz ıı, bu mənzili sahibindən qeyd eləyəcək linkdə nömrəsini. Bütün xırda detallar üçün ıı, və məlumat almaq üçün birbaşa sahibi ilə əlaqə saxlaya bilərsiniz. Təbii ki, bu ərazidə mənzillərin qiyməti fərqlidir. Amma ıı, sahibi belə deyək, real əzillə razılıq əldə edəcək. Bura qonaq otağıdır. Və gəlin burdan Mənzilin 3 heyvanı var. Bir heyvanı buradadır. Baxın, bir heyvanımız buradadır. Bir başa prospektə baxan baxışı var. Fikir verib. Heyvanı təqdim elədik. Keçə digər otaqlarla sizi tanış edim. Evin e, belədir, təmirinə çox e, pul xərclənilib. Yerləşmə yerinə görə və mənzilin ölçülərinə görə təmirinə görə qiymət e, real qiymətindən ucuz təklif edilir. Təbii ki, e, döşəmənin, e, mətbəxinin, xolun, sanitar qovşanda döşəmələrin istep oldu. Mətbəx mebeli. E, Deməli, sifarişlə gətirilib və quraşdırılıb qalıb evincində təbii çıxarılmır. Keçək digər otaqlarla tanış olaq. Mənzil çox zövqlü təmir edilib. Burada yerləşir digər yataq otağı, uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Ölçüləri kifayət qədər iridir və burada gördüyünüz mebellərin hər biri qalıb çıxarılmır. Evin əksər ə, deməli təmirdə istifadə edilən ə, materialların əksəriyyəti Va Hampton-un mebelləri nəksəriyyəti müxtəlif ölkələrdən sifarişlə gətirilib. Yəni belə deyək, bizim ölkəmizdə bunu axtarsanız belə satışda yoxdur. Keçən digər otaqlarla da sizi tanış etdim. Burada mənzilimizin digər yataq otağı yerləşir. Bu otaqdan da evana sıxış var. Və e, birinci otaqda, yəni qonaq otağında göstərmişdim sizə bunun baxışını prospektə baxır. Bu otağın da çıxışı həmçinin prospektə baxır. Burada əlavə hissə var. Xüsusi nəzərdə tutulub artıq əşyaların, paltarların bütün otağı eliblər buranı. Burada isə yerləşir. Deməli, yataq otağının içərisində olan sanitar qovşağı. Çox əlvarəzə görə təmir edilib. Adətən biz hər evə ələ demirik o sanitar qovşağı düşür yataq otağının içərisinə. Burda isə yerləşir. Ümumi istifadə üçün nəzərdə tutulmuş sanitar qovşağı. Qısa qısa yenidən sizə otaqlarla tanış edəcəm. Deməli bura giriş hissədir. Otaqlarla qısa, -qısa yenidən tanış olaq yataq otaqlarından birincisi çox əla və zövqlə təmir edilmiş mənzildir. Həqiqətən adamın ürəyə çalır mənzildir. Burdan keçək digər otağa, bu qonaq otağıdır. Əmmi e, tanış etmişdi mənziləssə, bu isə qısa-qısa otaqlarla yenidən tanış edirəm sizə və baxın, burada yerləşir mənzilin mətbəxi. Burada yerləşir mənzilimizin yataq otaqlarından birincisi və uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Daha sonra isə faydəsə nəzərdə tutulmuş, ə, tutulmuş sanitar məxəngədir. Və keçəyi digər otağa. Burada isə digər otaq yerləşir. Bu da digər yataq otağıdır və bu otağın içində ayrıca yenidən sanitar məxəngə, bütün aksessuarlar quraşdırılmış vəziyyətdə. Və bu otağın içində əlavə bir otaq, bütor otağıdır. Mənzil birbaşa sahibindən satılır. Ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza və bizim Instagram-dan izləyin. Linkdə sahibinin nömrəsini qeyd edəcək. Ən xırdada sualınızı belə sahibi ilə əlaqə saxlayıb verə bilərsiniz və istədiyiniz məlumatı ala bilərsiniz. Bu günə bu qədər. Təşəkkür edirik. Sağ olun.